Ala Rasulillah amma ba'd. Bugün inşallah 40 hadis kitabından İmam Nevevi'nin rahimehullah 40 hadis kitabından 30. hadisi götürəcək. 30. hadisi Ebu Sa'labe radiyallahu anhu rivayet edir. Ebu Sa'labe radiyallahu anhu deyir ki, Peygamber sallallahu aleyhi ve sellem belə buyurmuştur. Uca Allah bir çox əməlləri fərz buyurmuştur və onları puç etməyin və hüdudlar qoymuşdur. O hüdudları aşmayın və bəzi şeyləri də haram etmişdir. Haramlara əl uzatmayın və bəzi şeylər barəsində də susmuşdur. Unutqanlığından dolayı deyil, sizə olan rəhmətindən dolayı bəzi şeylər barəsində susmuşdur və o şeyləri araşdırmayın. Buna bənzər bir hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Allah öz kitabında nəyi halal saymışdırsa, o halal sayılır və nəyi də haram saymışdırsa o haram sayılır və hansı əməllərin hökmü barəsində susmuşdursa bu sizin rifahınız üçündür və Allahın sizə verdiyi bu rifahı qəbul edin. İbn Rəcəb rahiməhullah hədisinin şərhində, Əbu Səlibənin hədisinin şərhində deyir ki, bu hədis onu göstərir ki, Allahın hökmləri 4 qismdir. Birincisi fərzlərdir, İkincisi hüdudlardır, üçüncüsü haramlardır, dördüncüsü də şəriətin susduğu əhkamlardır. Yəni o əməllər ki, onların hükmündə şəriət susmuşdur. Və sələflər nə deyir? Deyirlər ki, əgər bir kəs bu hədisə əməl eləyərsə, böyük əcr qazanmış olar və özünü də əzabdan qurtarmış olar. Yəni bir kəs fərzləri eləyərsə, Allahın qoyduğu hüdudları aşmazsa, haramlara əl uzatmazsa və şəriətin qadağan etdiyi və yaxud da şəriətin danışmadığı məsələlər haqqında araşdırmazsa, artıq bütün dinin tələb etdiklərinə əməl etmiş olar və özünü də əzabdan qurtarmış olar. Hədisin birinci hissəsində Peyğəmbər sallallahu aleyhi və səlləm nə deyir? Deyir ki, uca Allah bəzi əməlləri sizə fərz buyurmuşdur, elə isə onu puç etməyin. Yəni Allahın buyurduğu fərzləri puç etməyin. Fərz nə deməkdir? Yəni ki, Allah bizə əmr edib, vacib deməkdir. Yəni, fərz buyurmuşdur, o deməkdir ki, Allah onu vacib edib. Yəni, vacibdir, fərzdir, eyni mənadadır. Yəni, bir əməl vacibdir deyiriksə, demək, onu demək istəyirik ki, bu əməl fərzdir. Və yaxud da bir əməl fərzdir demək istəyiriksə, demək ki, onu demək istəyirik ki, bu əməl vacibdir. Yəni, əməli tərk eləmək də günahdır. Fərz əməli, vacib əməli tərk eləmək günahdır. Fərz əməlində hökmü Allah Subhanahu taala bunu əmr eləyib, bunu eləmək vacibdir. Məsələn, namaz qılmaq, məsələn, oruç tutmaq, zəkat vermək, ömürdə bir dəfə də olsa həcc eləmək, ömürdə bir dəfə də olsa ümrə eləmək, qohumluq əlaqələrini sıx tutmaq, valideynlərə yaxşılıq eləmək, bunlar hamısı Allahın fərz buyurduğu əməllərdir ki, bunları tərk eləmək olmaz. Sonra Peyğəmbər sallallahu aleyhi və səlləm hədisin davamında deyir ki, və Allah hüdudlar qoymuşdur ki, o hüdudları aşmayın. Yəni, hüdudlar barəsində Allah subhanahu taala Qur'an-ı Kerimdə deyir ki, Nisa surəsində miras ayələrindən danışanda deyir ki, bu Allahın qoyduğu hüdudlardır. Kim Allaha və Rəsuluna tabi olarsa, itayət eləyərsə, Allah onları altından çaylar axan əbədi cənnət sakinləri edər. Və kim də Allaha və Rəsuluna asi olarsa və Allahın qoyduğu hüdudları aşarsa, Allah onu cəhənnəm sakin edər və onlar üçün alçaldıcı bir əzab vardır. Hüdudlara aid Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, bir hədisdə uca Allah doğru yola aid bir misal çəkdi. Yəni, Allah doğru yola aid bir misal çəkdi. Bu yolun hər tərəfində divarlar var. Bu divarlarda qapılar var. Və qapıların üstündən də pərdələr asılmışdır. Yolun başında bir carçı durub insanlara deyir ki, bu yolla gedin və firqələrə bölünməyin. Və yolun üzərində başqa bir carçı durub deyir ki, kimsə o qapıları açmaq istəsə, deyir ki, o qapın, vay sənin halına o qapını açma, yoxsa ora düşəcəksən. Və Peyğəmbər sallallahu aleyhi və səlləm bunu izah eləyib deyir ki, həmin yol İslamdır, doğru yol İslamdır, yəni Allahın yoludur. O yolun başında duran carçı Allahın kitabıdır. O yolun ətrafında olan divarlar Allahın qoyduğu hüdudlardır və divarlarda olan qapılar da harama açılan qapılardır.
Yəni o qapıları açarsansa, harama yaxınlaşarsansa, harama düşərsən. Və o carçı da ki, sənə deyir ki, o qapını açma, yoxsa düşərsən, o da ki, Allahın hər bir mümin bəndənin qəlbinə təyin etdiyi bir carçıdır. Ki, insan harama düşmək istəyəndə, o sanki sənə deyir ki, yəni bunu etmə. Və sonra Allah subhanahu taala Quran-ı Kerimdə nə deyir? Deyir ki, bu Allahın qoyduğu hüdudlardır, onlara yaxınlaşmayın. Və başqa ayədə buyurur ki, bunlar Allahın qoyduğu hüdudlardır, onları aşmayın. Və sonra hədisin davamında Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, və bəzi şeyləri də Allah haram buyurmuşdur, haramlara əl uzatmayın. Yəni Allahın haram buyurduqları, yəni hər birimizin bir çoxlarını bildiklərimizdir. Məsələn, Allaha şərik qoşmaq, zina eləmək, içki içmək, adam öldürmək və s. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, tikə-tikə doğransan da Allaha heç bir şeyi şərik qoşma və sənə yazılmış vacib olan bir namazı tərk etmə. Həqiqətən də kim bir vacib namazı tərk edərsə, Allahın qoruması ondan uzaqlaşar. Yəni, kim bir yazılmış bir vacib namazı tərk edərsə, bir üzürsüz səbəbdən, Allahın qoruması ondan uzaqlaşar. Və Peyğəmbər sallallahu aleyhi ve sellem nə deyir? Tikə-tikə doğransan da Allaha heç bir şeyi şərik qoşma. Niyə? Çünki şərik qoşmaq insanın bütün əməllərini puç eləyir. Necə ki, Allah subhanahu taala Quran-ı Kerimdə deyir ki, وَلَقَدْ أُوحِيَ إِلَيْكَ وَإِلَى الَّذِينَ مِنْ قَبْلِكَ لَئِنْ أَشْرَكْتَ لَيَحْبَطَنَّ عَمَلُكَ وَلَتَكُونَنَّ مِنَ الْخَاسِرِينَ. Deyir ki, sənə və səndən öncəkilərə vəhy edildi ki, əgər Allaha şərik qoşsan, bütün əməllərin puç olar və ziyana uğrayanlardan olarsan. Yəni, şərik qoşmaq günahların ən böyüyüdür. Təbii ki, günahlar da dərəcə etibarından bir-birindən fərqlidir. Yəni, böyük günahlar var, kiçik günahlar var və yaxud da İslamdan çıxardan günahlar var, həlak edici günahlar var. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, 7 həlak edici günahdan çəkinin və o 7 həlak edici günahı sayır. Ondan sonra şərik qoşmaq, küfr etmək, yəni böyük küfr, böyük şirk insanı dindən çıxardan səbəblərdir, hansı ki, insan bununla dinini də itirə bilər, ahirətini də itirə bilər, dünyasını da itirə bilər. Şirk də günahların başında gələn ən böyük günahdır. Və böyük günahla kiçik günahı da necə ayırd eləyirik? Yəni, böyük günahın tərifi odur ki, yəni, o günaha görə şəriətdə hər hansısa bir həd gəlibsə, cəza gəlibsə və yaxud da lənət gəlibsə və yaxud da istər dünyada, istər ahirətdə olsun, o günaha bir cəza gəlibsə, bu günah artıq böyük günah sayılır. Bildiyimiz bütün cəza, lənət və s. gələn günahlar hamısı böyük günah qisminə aid edilir. Və günahlar da Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Allah bəzi şeyləri haram etmişdir, o haramlara yaxınlaşmayın. Eləcə də Allah və Rəsulu nəyi haram etmişdirsə, o bizə haram sayılır. Peyğəmbər sallallahu aleyhi və səlləmində bizə haram buyurduqları şeylər bizə haramdır. Necə ki, Allah subhanahu taala Quran-ı Kerimdə deyir ki, Peyğəmbər sizə nəyi əmr edirsə onu edin və sizə nəyi qadağan edirsə ondan da çəkinin. Və başqa ayədə Allah subhanahu taala buyurur ki, Allah və Rəsulu bir işdə hökm verdikdən sonra heç bir mömin qadına və mömin kişiyə icazə yoxdur ki, özləri öz işlərində qərar versinlər. Yəni, bir işdə Allah və Rəsulu hökm veribsə, bir işdə hökm varsa, o hökm Allah və Rəsulu tərəfindən verilmişdirsə, heç bir mömin və kişiyə yaraşmaz ki, onun əksini eləsin. Və haramlar da saydığımız kimi, Allaha şərik qoşmaq, oğurluq etmək, saqqal qırxmaq, ondan sonra isbalı uzatmaq və s. bildiyimiz bütün haramlar buna aid eləyə bilərik. Və Peyğəmbər sallallahu aleyhi və səlləm də heç nəyi öz havasından danışmırdı. Yəni, onun dediyi hər şey vəhiy idi. Peyğəmbər sallallahu aleyhi və səlləm bir şeyə haram deyirdisə, demək ki, bu Allahdan ona gələn vəhiy idi. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, mənə deyir, Quran öyrədildi və onun misli öyrədildi. Yəni, Quranın misli nədir? Sünnədir. Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsidir. Peyğəmbər sallallahu aleyhi və səlləm həm Quran verildi, həm də ki sünnə öyrədildi. Yəni sünnə də vəhiy idi. Necə ki Quran Peyğəmbər sallallahu aleyhi və səlləmə vəhiy idi, eləcə də hədislər, sünnə bunlar hamısı vəhiy idi. Şəriət məsələlərində Peyğəmbər sallallahu aleyhi və səlləm heç vaxt xəta eləməyib. Çünki
bütün şəri məsələlər hamısı vəhiy idi Allahdan Peyğəmbər sallallahu aleyhi ve sellemə. Və sonra Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, və bəzi şeylər barəsində də Allah subhanahu taala susmuşdur, yəni onun hökmünü bizə bildirməmişdir. Bu da ki, Allahın unutduğundan dolayı deyil, sizə olan rəhmətindəndir və onları araşdırmayın. Yəni, Quranda və sünnədə bir şeyin hökmü bilinmirsə, yəni şəriət bir şeyin hökmü barəsində susubsa, onu araşdırma. Demək ki, əsl olan odur ki, halaldır. Ümumiyyətlə, dünyavi məsələlərdə, dünyavi işlərdə əsl olan odur ki, halaldır. Yeməkdir, içməkdir, geyimdir və s. Əsl olan odur ki, halaldır. Amma dini məsələlərdə fərqlidir. Məsələn, şəriət məsələlərində, ibadət məsələlərində əsl olan odur ki, haramdır, eləmək olmaz. İbadətlər nə deyirik? Təvqifiyyədir. Məsələn, bir nəfər çıxıb deyir ki, mən zöhrü 6 rükət qılmaq istəyirəm. Şəriət bu barədə heç nə deməyib, susub. Məsələn, deməyib ki, 6 qılmaq olmaz təhdidlə və yaxud da 7 qılmaq olmaz və yaxud 8 qılmaq. Biz deyirik ki, yox, şəriət məsələlərində, ibadət məsələlərində təvqifiyyədir. Yəni, əsl olandır ki, haramdır. Qayıtmalıyıq Qurana və sünnəyə. Əgər Quran və sünnədə buna dəlil yoxdursa, demək ki, onu eləmək olmaz. Dəlil varsa eləmək olar. Ancaq ki, dünyavi məsələlərdə bu tərsinədir. Dünyavi məsələlərdə hər şey halaldır. Yalnız o şeylərdən başqa ki, Quran və sünnə onu haram eləyib. Yeməklərin hamısı halaldır. Yalnız o yeməklərdən başqa ki, Quran və sünnə onları haram eləyib. Eləcə də içkilərin hamısı halaldır. Şəriətin haram elədiklərindən başqa. Eləcə də geyim, eləcə də başqa hər şey. Bütün dünyavi məsələlərdə hər şey halaldır. O şeylərdən başqa ki, şəriət onları qadağan eləyib, haram eləyib. Və eyni ilə də şəriətin susduğu hökmlər barəsində də bu da Allahın bizə bir rəhmətindəndir. Bunların da hökmü halal hökmündədir. Və eyni ilə də xırdaçılığa getmək olmaz. Çox sual da vermək olmaz. Peyğəmbər sallallahu əleyhi və səlləm həccin fərz olduğunu bildirdiyi vaxt deyir ki, həcc sizə vacib edildi. Səhabələrdən biri deyir ki, ya Rasulullah deyir, hər il mi həcc eləmək vacib edildi? Peyğəmbər sallallahu əleyhi və səlləm ona cavab vermir. Yenə soruşur, yenə cavab vermir. Yenə soruşanda Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, əgər mən desəm ki, bəli, hər il, o zaman sizə hər il həcc vacib olacaq və siz də bunu bacarmayacaqsınız. Nə deyirəm, onu götürün. Yəni həcc vacib edildi və salam, vacib edildi. Ömürdə bir dəfə eləyirik. Yəni artıq sual vermirik. Sonra Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, sizlərdən əvvəlki ümmətlərin həlak olma səbəbi çoxlu sual verməkləri idi və peyğəmbərlərinə müxalif olmaqları idi. Yəni, ümmətlərin həlak olma səbəbi nə olub? Çoxlu sual verməkləri və peyğəmbərlərinə müxalif olmaları olub. Bu, onların həlak olma səbəbləri olub. Başqa hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, hələkəl mutanəttiun, deyir ki, xırdaçılığa gedənlər həlak oldular. Yəni, xırdaçılığa getmirsən. O şeylər barəsində ki, şəriət sub, sən də onu araşdırmırsan. Əsl olan odur ki, halaldır. Ondan sonra şəriətin susması da yəni Allahın unutduğundan dolayı deyil. Bizə olan rəhmətindən dolayıdır. Çünki Allah subhanahu taala heç nəyi unutmur. Necə ki Allah subhanahu taala Quran-ı Kərimdə deyir ki, "Və mə kənə rabbukə nəsiyyə." Sənin Rəbbin unudan deyildir. Məsələn, burada kimsə soruşa bilər ki, bu ayədə Allah subhanahu taala deyir ki, "Və mə kənə rabbukə nəsiyyə." Başqa ayədə də Allah subhanahu taala deyir ki, "Nəsullaha fənəsiyəhum." Yəni birinci ayədə deyir ki, sənin Rəbbin unudan deyildir. İkinci ayədə də deyir ki, "Nəsullaha fənəsiyəhum." Yəni onlar Allahı unutdu, Allah da onları unutdu. Yəni bunlar iki fərqli mənalardır. Birincidə sənin Rəbbin unutqan deyildir. Yəni burada unutqanlıq sifətidir ki, naqisli sifətdir, bunu Allaha vermək olmaz. İkinci ayədə unutmaq burada tərk etmək mənasındadır. Yəni, onlar Allahın dinini tərk etdilər, Allahdan üz çevirdilər və Allah da onlardan üz döndərdi mənasındadır. İkinci ayədə olan nəsiyə sözü, yəni Allah onlardan üz çevirdi, üz döndərdi mənasındadır və yaxud da Allah onları tərk elədi. Allah subhanahu taala bizə eşidib faydalı onlardan eləsin. O sallallahu alə nəbiyyinə Muhammed.